Bak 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 Karabağ'ına bakın. Teşek yerde bak sürünür bak bak. Bak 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 gördüler bak. Bakın bakın Karabağ'ına bakın yerde sürünür. Tırsası yoktu bakın. Bu da bizim polislerimiz. O əlillərə əl qaldıranların qanı Azərbaycanlı qanı ola bilməz. Bunu Palmali qrupunun prezidenti Mübariz Mənsimov deyib. Qarabağ əlilləri ilə Sokar əməkdaşları arasında baş verən davaya münasibət bildirən iş adamı qeyd edib ki, həmin əlillər canlarının yarısını vətən uğrunda fəda ediblər və onlar onsuz da tam həyat sürə bilmir. Stat, sizdə heç vicdan yoxdurmu? Aralarında Qarabağ döyüşçüləri var. Utanmırsınız? Həqiqətən siz bu qədər qansız və anlamazsınız ki, bu insanlar kimdir? Bu insanlar tək ayaq üstündə həyatı yaşamağa çalışırlar. Bu insanlar vətən üçün canlarını qurban ediblər. Onlar sayəsində siz kef edirsiniz. Bu imarətlərin içərisində onlardan oğurladıqlarınızla yaşayırsınız. Bu insanlar haqsız olsalar belə onlara kömək və yardım göstərilməlidir. Sizin qayğınız budur, sizin Qarabağ əlillərinə sayğınız budur, bu insanlar hər gün ağrı ilə yaşayır. Burada qoçuluq etməkdənsə gedin Qarabağda qoçuluq edin, vətənə bir faydanız olsun. Sizə əmir verənlərə yaranmaq üçün Qarabağ qazisinə əl qaldırmayın, deyə Mübariz Mənsimov məsələyə sərt reaksiya bildirib.